1177-ci ildə Şah II İsmailin qısa və qanlı səltənətinin ardından yerinə onun kor qardaşı Məhəmməd Xudabəndə keçdi. Xudabəndinin səltənəti Səfəvi dövrünün ikinci iç müharibəsi və eyni zamanda bu qarışıqlıqlardan istifadə edən özbəklərin və Osmanlıların hücumları ilə keçəcəkdi. Xudabəndənin bunlara müdaxilə edə bilməyəcək qədər zəif xarakterli biri olması bu vəziyyəti daha da pisləşdirəcəkdi. Mirzə Məhəmməd 1532-də Şah Təhmasib və Mosullu həyat yoldaşı Sultanun Begümin oğlu olaraq Təbrizdə doğuldu. Böyük qardaşı öldüyü üçün Şah Təhmasibin yaşamaqda olan ən böyük oğlu olaraq 1537-də daha 4 yaşında ikən Herata vali olaraq təyin edildi. Məhəmməd Mirzənin valilik dövründə, xüsusilə 1540-cı illərdə Herat şəhəri böyük tikinti və təmir işlərinə şahid oldu. Yeni sulama təsisləri, parklar, bir çox dövlət binaları, mədrəsələr, məscidlər, türbələr tikildi. Herata İranda ad qazanmış şairlər, miniatür ustaları və xəttatlar gəlib öz sənətlərini göstərməyə başladılar. Və Məhəmməd Mirzə bu sənətkarlarla şəxsən maraqlanıb onları təşviq etdi. Bu dövrdə özü də fəhmi təxəllüsü ilə bəyinilən farsça şeirlər yazmağa başladı. 1572-də Məhəmməd Mirzə Fars əyaləti valiliyinə təyin edildi. Şəhzadə Şiraza Heratdan şair və sənətkarları ilə birlikdə gəldi. Şiraz 15-ci əsrdən bəri İranın düşüncə və fəlsəfə mərkəzi olaraq qəbul edilirdi. Əmsi Sam Mirzə öz təzkirəsində Şirazın valisi olaraq Məhəmməd Mirzəni yaxşı təhsilli və qavrama qabiliyyəti yüksək biri kimi tanıtmışdır. Məhəmməd Mirzənin atası Şah Təhmasib 1574 noyabrında xəstə yatağına düşdü və 2 dəfə ölmək üzrə olduğu bildirildi. Lakin Şah Təhmasib özünə varis seçmədi. O zaman ən böyük şahzadəsi olan Məhəmməd Mirzə kor olduğu üçün şahlığa namizəd olaraq qəbul edilmirdi. Ata bir, ana bir qardaşı İsmail isə atası tərəfindən Qəhqəhə qalasında həbsdə tutulmaqda idi. Rumlu, Əfşar, Təkəli Qazar tayfaları İsmaili dəstəkləyirdilər. Digər qardaşı olan Heydər Mirzəni isə Ustazlu tayfası və saraylı gürcülər dəstəkləyirdilər. Ortaya çıxan qanlı intriqalardan sonra Heydər Mirzə İsmailin tərəfdarları tərəfindən öldürüldü və kəsik başı sarayda göstərilincə 2-ci İsmail şah olaraq Səfəvi dövləti hökmdarı oldu. Lakin 2-ci İsmail atasının hökmdarlığı dövründə həyatının bir bölümünü məhbus olaraq keçirmişdi. Şah olduqda həbs olunmasına səbəbkar olaraq qəbul etdiyi dövlətin yüksək səviyyəli məmurlarını öldürməyə başladı. Həmçinin qardaşlarını və digər Səfəvi şəhzadələrini də öldürtdü. Sonra da Sünni yanlısı siyasət izləməyə başladı. Qızılbaş liderləri onu şah seçdirməkdə göstərdikləri səyə peşman olmağa başladılar və Təhmasibin qızı Pərixan xanım ilə Şah II İsmailə qarşı birləşdilər. 1577 noyabrında Şah II İsmailin istifadə etdiyi tiryək onun zəhərlənib ölməsinə səbəb oldu. II İsmail özünə varis ola biləcək bütün Səfəvi şəhzadələrini öldürtmüşdü. Yalnız gözləri yaxşı görmədiyi üçün taxta çıxması məqbul olmayan Məhəmməd Mirzə bu səfər şah olmağa uyğun görüldü. Çarəsiz qalan Səfəvi ordusundakı qızılbaş liderləri Məhəmməd Mirzəni 11 fevral 1578-də Qəzvində Səfəvi dövləti şahı olaraq taxta çıxardılar. Şah olan Məhəmməd Mirzə özünə ləqəb olaraq Xudabəndə adını seçdi. Hökmdarlığa gətirildiyi zaman Şah Məhəmmədin zəif iradəli olduğu ortaya çıxdı və iqtidarın cilovları qadınların əlinə keçdi. Qadınların dövlət işlərində rolu Səfəvi dövləti içində nisbətən adi bir hal idi. Şah İsmailin səltənəti dövrünün sonunda həyat yoldaşı Tazlı xanım dövlət idarəsində öz gücünü göstərmişdir. Daha sonra Şah Təhmasibin səltənətinin sonlarında çox sevdiyi qızı Çərkəz əsilli Pərixan xanım dövlət işlərində çox aktiv idi. Beləliklə Şah Təhmasib öldüyündə yerinə 2-ci İsmailin şah olmasında ən böyük rolu Pərixan xanım oynamışdır. Daha sonra 2-ci İsmailin 2 il sonra ölümündə də bəzi tarixçilər Pərixan xanımı ittiham edirlər. Daha sonra o, yeni Şah Məhəmməd Xudabəndəni də nəzarəti altına alaraq Səfəvi dövləti idarəsini ələ keçirməyə çalışdı. Pərixan xanım Qəzvində dövlət işlərinə hakim olmuşdu.
Ancaq Şah Məhəmməd Xudabəndənin 1566-da evləndiyi Mehduliyə ünvanını daşıyan Maraşi əsilli Xayrünnisa xanım da dövlət iqtidarına ortaq olmaq istəməkdə idi. Əri Şah Məhəmməd taxta çıxdıqda Mehduliyə xanım Şirazda dövlət işlərini nəzarətinə almışdı. Böyük vəzir Mirzə Salman da Fərxan xanıma cəbhə alaraq Şiraza gəlib Mehduliyə xanıma tabe oldu. Mehduliyə xanım və böyük vəzir Mirzə Salman Qəzvində idarəni əlində tutan Pərixan xanımı aradan aparmaq üçün plan qurdular. Şah Məhəmmədi öz tərəflərinə çəkmək üçün onunla görüşüb Pərixan xanımın onun tərəfini tutmadığına inandıraraq Pərixan xanımın edam edilməsi haqqında bir fərman imzalatdılar. Şah həyat yoldaşı və böyük vəzir Qəzvinə geri döndüklərində fevral 1578-də Pərixan xanım kəmədlə boğularaq edam edildi. Bundan sonra Səfəvi dövlətində iqtidar gücünü tək başına Mehduliyə xanımın əlinə keçdi. Mehduliyə xanım dövlətin ən mühüm idarələrinə qohum və əqrabalarını təyin edərək effektiv bir kəşfiyyat nəzarət şəbəkəsi quraraq Səfəvi dövlətini idarə etməyə başladı. Bu sistemdə Mehduliyə xanım qızılbaşlar yerinə taze kəsilli şəxslərdən istifadə etməkdə idi. Səfəvi dövlətinin məşhur tarixçisi İskəndər Münşi Tarix-i Aləm Ərai Abbas adlı əsərində Mehduliyə xanımın iqtidar gücünü belə təsvir edirdi. O, bütün işlərə nəzarət edirdi və heç bir şey onun nəzarəti olmadan edilə bilməzdi. Bu güclü Mehduliyə xanım, dövlət mərkəzi xaricində güclü olan və davamlı olaraq mərkəzə müxalifət edən, dövləti zəiflədən qızılbaş tayfalarını mərkəzə bağlamaq üçün çalışdı. Lakin çox keçmədən Mehduliyə xanımın bu cəhdləri onun həyatı bahasına başa gələcəkdi. Şah Təhmasibin ölümündən sonra, həmçinin Şah II İsmailin dövründə Səfəvilərin Nuristan valisinin Osmanlıya sığınması ilə iki dövlət arasında münasibətlər daha da gərginləşdi. Çox keçmədən Səfəvi Şahı II İsmailin də ölməsi ilə bərabər ölkədə iç müharibələr başladı. Səfəvilərdəki qarışıqlıqlardan faydalanılmasını lazım görən bir çox Osmanlı paşası Səfəvilərə qarşı müharibə elan edilməsinin lazım olduğunu dövlətə bildirdi. Bu səbəbdən Sultan III Murad 1578-də Səfəvi dövlətinə müharibə elan etdi. Osmanlıların məşhur sədrəzəmi Sokollu Mehmet Paşa bu müharibəyə mane olmaq istədi. İranın geniş bir coğrafiya olduğu, burada tutunmanın çətin olacağı, Səfəvilərə qarşı qalib gəlinsə belə, oranın Şiə xalqının itaət altına alına bilinməyəcəyini bildirdi. Buna rəğmən, o dövr Sokollu Mehmet Paşanın Padşah üzərindəki təsirinin azalmasından və o dövr dövlət idarəsində aktiv olan Sinan Paşa ilə Lala Mustafa Paşanın İran səfərinə sərdar olmaq istəməsi səbəbilə buna mane ola bilmədi. Sokollunun haqlı olduğu sonradan ortaya çıxacaqdı. 1578 iyulunun əvvəllərində Osmanlıların Qars Sancaqbəyi Yusuf bəy Səfəvilərin Ahıl Kərək Sancaqbəyi Mahmud xanı Çıldır düzü döyüşündə məğlub etdi. Daha cənubda isə Osmanlıların Van bəylərbəyi Kösə Xosrov Paşa Əmir xan liderliyindəki Səfəvi ordusunu məğlub etdi. Müharibənin taleyini isə 9 avqust 1578-dəki Çıldır döyüşü həll edəcəkdi. Osmanlı ordusunun sərdarı Lala Mustafa Paşa, İran ordusunun sərdarı isə bir müddət əvvəl Səfəviləri İstanbulda təmsil edən Ustazlı Toxmaq xan idi. Toxmaq xanın idarəsi altında Gürcülər də döyüşürdü. Toxmaq xan Osmanlı ordusunu mühasirəyə almağa çalışdı və uğurlu olmaq üzrəykən Osmanlı komandirlərindən Özdemiroğlu Osman Paşa müdaxilə edərək onu məğlub etdi. Bu məğlubiyyətin ardından bölgədəki Səfəvi müqaviməti demək olar ki qırıldı və Osmanlı ordusu hər hansı bir müqavimətlə qarşılaşmadan Ahıl Kərəki aldıqdan sonra Gürcüstan içində irəli hərəkatını davam etdirərək 24 avqust 1578-də Səfəvilərə bağlı Gürcü Kartlı Krallığının paytaxtı Tbilisiyə girdi. Bir həftəlik dincəlmənin ardından Osmanlı ordusu sentyabrın əvvəlində Şirvana doğru hərəkətə keçdi.
Bu müddət ərzində Amasya sülhünə uyğun olaraq Səfəvilərə aid Kartli krallığı kimi daha şərqdəki Kaxetiya krallığı da Osmanlıya tabeliyini bildirdi və Kaxetiya kralı 2. Aleksandr qoşunu ilə birlikdə Osmanlı ordusuna qatıldı. Kaxetiya çarı Aleksandr Şirvana doğru irəliləyən Osmanlı ordusuna yol boyunca taxıl və ərzaq tədarük edərək Şirvan sərhədini təşkil edən Qanıq çayına qədər müşayiət etdi. Sentyabrın 9-u Osmanlı ordusu Kür çayı yaxınlığında bu səfər Türkmən Əmir xan rəhbərliyindəki ikinci bir Səfəvi ordusu ilə qarşılaşdı. Türkmən Əmir xan ilk öncə öncü qüvvələrini heyvanları otartmaqda olan əsas ordudan uzaqda bulunan Osmanlı birlikləri üzərinə göndərdi. Əsas Səfəvi ordusu isə Kür çayı üstündə Osmanlı birliklərinin keçidi üçün sıxlıq təşkil edə biləcək qoyun keçidi mövqesini tutdu və əsas Osmanlı ordusunun üzərinə hücuma keçdi. Səfəvi öncü qüvvələrinin hücumunun eşidilməsi üzərinə Lala Mustafa Paşa Osmanlı ordusuna döyüş vəziyyəti aldırmışdı. İori və Kür çayları arasında iki ordu döyüşə başladı. Osmanlı ordusunun hücumuna qarşı dura bilməyən Səfəvi qoşunu Kür çayına doğru geri çəkildi. Bu sırada ehtiyat qüvvələri ilə Kür çayı üzərindəki keçidi tutan Əmir xan bir neçə dəstə ilə müqavimət göstərməyə çalışdı. 1-2 saat müqavimət göstərən Əmir xanın döyüşçüləri də məğlub olub geri çəkilməyə başladılar. Günorta saatlarında başlayıb axşam saatlarında bitən bu müharibə strateji Osmanlı qələbəsi ilə bitdi. Bu qələbədən sonra Osmanlıların qarşısında Şirvana qədər müqavimət göstərə biləcək bir birlik qalmadı. Qələbədən sonra Osmanlı ordusu irəliləyərək əvvəlcə Şəkini fəth etdilər. 15 sentyabrda Ərəşə, yəni indiki Ağdaşa girib, burada bir qala inşa etməyə başladılar. Burada qərargah qurduqdan sonra Osmanlı ordusu əvvəlcə Şamaxını, ardından Dərbəndi ələ keçirdi və Dağıstana girərək Xəzər dənizinə çatdılar. 16 oktyabrda Dağıstandakı Qumuq Şamxalı Osmanlılara tabe olduğunu bildirdi. Lala Mustafa Paşa ordusunun bir hissəsini burada Özdəmiroğlu Osman Paşaya verərək qışlamaq üçün Ərzuruma çəkilməyə başladı. Çox qısa bir müddət içərisində Şirvan, Gürcüstan və Dağıstanı itirən Səfəvilər isə sürətlə əks hücum hazırlıqlarına başladılar. Belə ki, Osmanlı ordusu Şərq cəbhəsi tarixindəki ən uğurlu hərb səfərini gerçəkləşdirərək Ərzurumdan Xəzər dənizinə qədər uzanan bir xətti ələ keçirmiş, ancaq Lala Mustafa Paşanın qışlamaq üçün Ərzuruma çəkilməsi ilə bu incə xətt cənubdan Səfəvilərin əks hücumlarına aç qala gəlmişdi. Özdəmiroğlu Osman Paşa ətraf bölgələrə talan hücumları etdirdikdə, Araz xan rəhbərliyindəki Səfəvi ordusunun Şamaxıdan 150 km uzaqlıqda Salyanda toplandığı xəbərini aldı və Şamaxını müdafiə etmək üçün şəhəri istehkam etməyə başladı. Araz xan ordusu ilə Şamaxıya yeriyərkən Gəncə hakimi İmamqulu xan da Ərəşə, yəni Ağdaşa yönəldi. Ərəş qalası önündə aparılan döyüşdə İmamqulu xan qalib gəlib Ərəşi ələ keçirdi. Eyni zamanda 9 noyabr 1578 günü Araz xan da Şamaxıya çatıb şəhərin cənubunda təpədə yerləşdi. Buna qarşılıq Osmanlı ordusu isə şəhərin içində yerləşmişdi. Osmanlılar şəhəri top və tüfənglərlə müdafiə edir, Səfəvilər isə bu müdafiəni yarmağa çalışırdı. Ağır döyüşlərin ardından müdafiəni yarmaqda çətinlik çəkən Səfəvilər Osmanlı qoşununu şəhərin çölünə çıxartmaq məqsədi ilə saxta bir geri çəkilmə gerçəkləşdirsələr də, Osmanlı qoşunu şəhəri tərk etmədi. Şiddətli döyüşlər axşama qədər sürdü və tərəflər döyüşə ara verdilər. 10 noyabr günü yenə şiddətli döyüşlər davam etdi. Bu döyüşdə Osmanlılara Dağıstan Şamxalı da kömək edirdi. 11 noyabr günü artıq Osmanlı müdafiəsi çökmək üzrəykən, sabah vaxtlarında Osmanlıların köməyinə Adil Girar rəhbərliyindəki Krım xanlığının təxminən 16 minlik ordusu köməyə gəldi. Sağ və sol qanadlardan hücuma keçən Krım birlikləri mərkəzdən də topçu dəstəyi ilə birlikdə yorğun Səfəvi ordusunu məğlub etdilər.